Buradan sözüm Vilayət Eyvazovadır, Əli Nağıyevədir və İlham Əliyevədir. Çünki sizin kimi 3 dənə ünsürün əlində qalıb bu Azərbaycan xalqı. İnsanları niyə təqqir edirsiniz? İnsanları niyə həbs edirsiniz? Nəyə görə bu günləri insanlar günahsız yerə şərlənməlidirlər Azərbaycanda və onları həbsxanalara doldurmalısınız? İlham Əliyev, sən nə vaxta kimi ki bu ölkənin başındasan, ha? Bu ölkənin başında duracaqsan, ha? Azərbaycan xalqının qanını sümürəcəksən. Vilayət Eyvazov, killer köpəy oğlu, sən nə qədər ki daxil işlər naziri olacaqsan, Azərbaycan balaları işgəncələr altında olacaqlar. Çünki sən oğraşsan, çünki sən birbaşa şərəfsizsən. Sənin oğraş polislərin aparıb AXÇP deməli qadınlarını aparıb atıb Şamaxı yoluna. Sizin arvadınızı yola qoymaq lazımdır, tırassaq. Çünki siz şərəfsizlərsiniz, siz oğraşsınız. Siz ona görə oğraşsınız ki, qadının qaşını vurub partlatmışsınız. Siz ona görə bir şərəfsiniz, arvadınızın başını tutarsınız ki, 6 aylıq hamilə qadını Şamaxı yolunda sürmüşsünüz. Siz bivetsiniz, siz oğraşın belindən əmələ gəlmişsiniz. Sizdə nə namus, nə qeyrət, nə də ki şərəf var. Siz hamımız biz balasınız, bizdən əmələ gəlmişsiniz. Gələk, Əli Nağıyev. Oğraş köpəy oğlu. Necə olur, ha? Deməli, Elvin İsayevi həbs edirsiniz, Tahir Eydərova həbs edirsiniz, Niyamətdin Əhmədova həbs edirsiniz, Elzami həbs edirsiniz. Bəs necə olur bu imbesil, dibil İlham Əliyev, Xudayar Zəhirmarov köpəy oğlu ölkədən 700 milyon pul oğurlayır. Niyə İlham Əliyevi həbs eləmirsiniz, hə? Ay oğraşlar, nə vaxta kimi bu Azərbaycan xalqının qanını içəcəksiniz? Nə vaxta kimi bu şəhidlərimizin qanı hesabına alınan torpaqlarda hoqqa verəcəksiniz? İnsanları pulla aparıb gətizdirəcəksiniz oraya, turizm açacaqsınız. Sizi pul öldürürsünüz. Puldan başqa heç nə bilmirsiniz. Siz öləndə də ölə bilmirsiniz. Gözünüzün üstünə pul qoyurlar, sonra can verirsiniz. Tüpürüm sizin olmayan şərəfinizə, ləyaqətinizə, köpək uşaqları, itdən əmələ gələnlər, bir yığın küçədə belə qalmışlar, gəlib birileri Azərbaycan hakimiyyətində at oynadırlar. Avtofa görməyən dal. Ona görə birdən belə görür, xorul deyir. Bax, siz həmən o xorul deyən uğraşlardansınız. Tüpürüm sizin olmayan vicdanınıza. Ey Azərbaycanlılar, yenə də deyirəm, nə vaxta kimi ki siz haqqınızı tələb eləməyəcəksiniz, axırda siz namusunuzu Xəzər dənizində tökəcəklər. İndi isə özünüz qərar verin. Ya haqqınızı tələb eləyin, meydanlara axışın, bu imbesi dibil İlham Əliyevi sülaləsi ilə bir yerdə zibil yeşiyini atın, ya da ki, acından qırılın, gedin Xəzər dənizinə tökülün.